Qarabağ Azad Respublikası nümayəndələri soyuq silah olan kəsici dəyici xassiyə malik bıçaqların qanunsuz yolla ölkəarası gətirilməsinə cəhdin qarşısını alıblar. Baş İdarənin Əməliyyat və Təqaüd İdarəsinin keçirdiyi əməliyyat tədbiri nəticəsində Qırmızı Körpü Gömrük postunda Gürcüstandan Azərbaycanə gələn həmin ölkəvətandaşının idarə etdiyi nəqliyyat vasitəsi saxlanılıb. Sürücü şifahi sorğu-sual olunub. Sorğu-sual zamanı sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən keçirdilən və bəyan edilməyən hər hansı predmetin olmadığını bildirib. Gömrük baxışı zamanı nəqliyyat vasitəsindən dəşəməsində qaynaq işlərin aparıldığı məlum olub və nəqliyyat vasitsisinin yük yer açılaraq orada olan avto ehtiyat hissələri boşaldılıb. Daha sonra nəqliyyat vasitsisinin döşəməsinin arxa hissəsinin taxta örtüyü qaldırılıb və bu zaman orada kənarları qaynaq edilən dəmir örtüyün altından müxtəlif növ və ölçüdə 350 ədəd soyuq silah olan kəsicili, deşikili xassiyə malik bıçaq aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.